gəlib gözlətdiyimizə görə üzr istəyirik. Artıq yadpat tanıqlarımıza başlaya bilərik. Atletico Madrid qulubu baş məşqçi Diego Simeone ilə təmsil olunur və futbolçu olaraq Arda Turan. Bakı Futbol Klubunun icraçı katib Yaşar Seyidov, idman direktoru Noruz Əzimov və mən təmsil edirik. Hər birinizin suallar vermək imkanı olacaq. Bu mətbuat konferansı eyni zamanda hər iki dildə sinkron olaraq çevrilir. Öncə sözü klubumuzun icraçı direktoru Yaşar Seyidov vermək istəyirəm. Ardından isə biz qonaqlarımızı dinləyəcəyik. Salam, axşamınız xeyir. Hörmətli dostlar, kütləvi informasiya vasitələrinin nümayəndələri, Atletico Madrid futbol klubunun rəhbərliyi, məşhur yönetimi qrupları. Bu günləri biz Bakı futbol klubunun təlim məşq bazasında Atletico Madrid klubunun futbolçularını salamlayırıq. Onlara xoş gəldin deyirik. Tərcümə. Bugünkü görüş klubumuzun prezidenti Hafiz müəllimin rəhbərliyi altında Atletico Madrid futbol klubu ilə əməkdaşlıq çərçivəsində baş tutur və bu görüşdə biz ümid edirik ki, Atletico Madridin bundan sonra Bakı futbol klubunun gənc seçilmiş futbolçuları Madrid klubuna gedəcək və orada İspanya futbol sirlərini öyrənəcəklər. De los marcos de este encuentro, nosotros eso se ha realizado con la iniciativa del Club de Fútbol de Bakú y también lo de Atlético de Madrid. Con esta, nosotros queremos ver las perspectivas de nuestros jóvenes y destacados futbolistas azerbaiyanos y ver su futuro siguiendo sus carreras en Madrid como futbolistas. Bugünkü görüşə gəlinlikdə bu görüş Atletico Madrid futbol klubunun baş məşqçisi Arda Turanın iştirakı ilədir. Ona görə də Esta rueda de prensa de conferencia va a estar con la participación del futbolista famoso de Arda Turan y también del entrenador principal del club con el señor. Beləliklə, Yaşar müəllim sizi salamladı. İndi sizə də mətbuat konferansımızı açıb yanaq edə bilərdim. Hər halda sizi fikirdə bilmək məlumladı. İlk olaraq kimi dinləmək istəyərdik. Maestro, yoxsa... Simeone. Baş məşqdən başlayaq o zaman. Cənab Simeone, sizə sözü veririk və bu Azərbaycana gəlişiniz, ümumiyyətlə, burada olmanızın səbəbi haqqında bir qədər məlumat verməyinizi sizdən xahiş edirik. Damos la palabra al señor Simeone y nos